Bəli, 2023-cü ili biz artıq yola salırıq, son 2 gün qalıb yeni ilə keçmək üçün. 2023-cü ildə əslində çox böyük nailiyyətlərimizlə yanaşı, həm də əfsuslar olsun ki, bizim ölkəmiz üçün müəyyən itkilər də oldu. Yəni, iz qoyub özündən sonra iz qoyan insanlarımızı biz itirmişik. Bunlardan biri xalq artisti Ramiz Novruz, eyni zamanda əməkdar artistimiz Topuş Bacı adı ilə tanınan Tünzalə Əliyeva. Oktay Əliyev. Oktay müəllim, bəli, olduqca çox gözəl bir ictimai xadim olub və çox gözəl də belə deyək, Azərbaycanın və İrəvanın tarixini gözəl bilən insanlardan olub. Türk dünyasının asenası hesab olunan millət vəkilimiz Gənirə xanım Paşayevanı biz itirdik 2023-cü ildə. Yəni, etkilərimiz əslində çox oldu. Hacı Şahin, din xadimi, eyni zamanda çox gözəl nəsiyyətləri ilə, çox gözəl məsləhətləri ilə tanınan, həm də ictimai xadimi idi Hacı Şahin. Azərbaycanın bütövlüyünə, dövlətçiliyinə hörmət yanaşı insanlardan biri. Yəni, özü də şəhərin mərkəzində vaxtı ilə orta məktəblərin birini bitirmiş, özü də rus bölməsini bitirmişdi. Amma eyni zamanda rus dilini də bilirdi, digər dilləri də bilirdi, dini yaxşı bilirdi. 2023-cü ildə oradan da öz sahəsində uğur qazanmış bir çox şəxsiyyətləri itirməyimizlə də yadda qaldı. Gəlin, onları bir daha yada salaq. ...2023-cü il sevincli günləri ilə yanaşı, kədərli anları ilə dayadda qaldı. Bu ildə tanınmış mədəniyyət, incəsənət xadimləri ilə əbədi olaraq vidalaşdıq. İlin ilk itkisi əməkdar artist, hər kəsin Topbuş bacı kimi tanındığı Tünzalə Əliyevanın vəfatı ilə başladı. O, yanvar ayının 22-sində uzun sürən xəstəlikdən sonra dünyasını dəyişdi. Fevralın 12-sində isə xalq ikinci dəfə Həzi Aslanovu ilə vida mərasiminə toplaşdı. Sevimli aktyor, xalq artisti, çəkildiyi filmləri, oynadığı qəhrəmanlıq obrazları ilə yaddaşlarda qalan Ramiz Novruz 67 yaşında onu sevənləri həmişəlik tərk etdi. Tanınmış din xadimi Hacı Şahin Həsənlinin gözlənilməz vəfatı onu sevən hər kəsi kədərə boğdu. Vida mərasiminə gələnlərin bir istəyi vardı. İbrətamiz nəsihətləri, insani keyfiyyətləri ilə milyonların qəlbində iz qoyan ilahiyyatçını son mənzilə yola salmaq. Əcəlin amansız yaxaladığı incəsənət xadimlərindən biri də əməkdar mədəniyyət işçisi, müxtəlif televiziya verilişlərinin müəllifi kimi tanınan Oktay Əliyev oldu. O, 22 mart tarixində idarə etdiyi avtomobildə ürək tutmasından dünyasını dəyişdi. Milli teatr sənətində əvəzsiz xidmətləri olan görkəmli rejissor, xalq artisti, Azərbaycan Teatr Xadimləri İttifaqının İdarə Heyətinin sədri Azərpaşa Nemətov aprelin 9-unda 76 yaşında vəfat etdi. Aprelin 29-unda oynaq, şux bəstələri ilə hər kəsin qəlbinə yol tapan qarmon ifaçısı Avtandil İsrafilov dünyasını dəyişdi. Zemfira, Kemalə, Nazilə, Baskalı kimi yüzə yaxın musiqi havasının müəllifi olan xalq artisti 2-ci Fəxri Xiyabanda dəfn olundu. Gənclik illərində çəkildiyi Əhməd Haradadı filmindəki şofer Əhməd rolu ilə tamaşaçıların sevgisini qazanan əməkdar artist Elxan Qasımovla da məhz bu il, mayın 29-unda vidalaşmalı olduq. Studiyada Natəvan Babayeva da əvvəlcə əsas xəbər başlıqları ilə tanış olur. Bəlkə heç özü də bilmirdi. Bilmirdi ki, bu onun izləyiciləri, həmkarları, dostları, ümumilikdə isə yarımçıq qalan arzuları ilə son salamlaşmasıdır. Teleaparıcı Natəvan Babayeva uzun sürən xəstəlikdən sonra iyulun 20-sində 46 yaşında həyatla həmişəlik sağollaşdı. Və salam, mənim çatdıracağım xəbərlər bu qədər. Sağ olun, salamat qalın. Millətinin sevimli xanımı Qənirə Paşayeva. Təkcə Azərbaycan xalqı deyil, bütün türk dünyası tərəfindən sevilib, hörmət göstərilən ictimai xadim, Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva 28 sentyabr tarixində dünyadan gedişi ilə hər kəsi sarsıtdı. Bəli. Xoşbəxt o insandır ki, vətəninin, xalqının ictimai siyasi, iqtisadi həyatında uğurlu layihələri, ümumilikdə xoş əməlləri ilə xatırlansın. SOKAR-ın birinci vitse-prezidenti Xoşbəxt Yusifzadə də həyatını elmə, Azərbaycanın iqtisadi inkişafına həsr edən insanlardan idi. O, bu ilin 3 oktyabr tarixində 93 yaşında vəfat etdi.
İlin sonu da incəsənət aləmi üçün itkisiz ötüşmədi. Azərbaycan teatr və kino sənətində özünə məxsus rolları ilə tamaşaçıların rəğbətini qazanan sənətkar, xalq artisti Ramiz Məlik dünyasını dəyişdi. Allah hər birinə rəhmət eləsin.